Zengezur dəhlizi bölgə dövlətləri arasında münaqişənin aradan qaldırılmasına səbəb ola biləcək bir açılımdır. Ermənistanın işğal hərəkətləri çox vaxt Azərbaycanın digər ölkələrlə münasibətlərini müəyyən edən meyarı idi. Bəzi ölkələr rəsmi İrəvanın işğalına haqq qazandırmaq üçün ona dəstək verirdilər. Azərbaycanın 44 günlük müharibə ilə torpaqlarını azad etməsi ortada olan bütün bu haqsızlıqları da aradan qaldırmış oldu. Azərbaycan dəfələrlə regionda dayanıqlı sülh və təhlükəsizliyi təmin etmək arzusunda olduğunu bildirib. Bu baxımdan Zəngəzur dəhlizi bölgə dövlətlərini birləşdirən sülh dəhlizinə çevriləcək. Artıq bölgə dövlətləri ilə biz oturub, özümüzün siyasi, iqtisadi, sosial, başqa xarakterli maraqlarımızı bir yerdə rahatlıqla müzakirə edə biləcəyik. Ona görə də bunun siyasi əhəmiyyəti ölkələr arasında münasibətlərin ən yüksək səviyyədə qurulması perspektivini yaratmaqdır. Bu kimi layihənin gerçəkləşməsi həm də müharibə riskini bölgədə azaldacaq. Çünki investisiya qoyanlar çox vaxt müharibə riskinə görə bunu qoymurlar. Zəngəzur dəhlizinin işə düşməsi həm də Türk dünyasının qan damarının işləməsidir. Belə ki, bu dəhliz vasitəsilə Azərbaycanla Türkiyə arasında birbaşa quru nəqliyyat dəmir yolu əlaqələri açılır. Dəhlizin beynəlxalq əhəmiyyəti Azərbaycana gətirəcəyi dividendlər də böyükdür. Ölkəmiz şərq-qərb, şimal-cənub, şimal-qərb nəqliyyat dəhlizləri kimi regional bağlantı layihələrinin icrasına mühüm töhfə verib. Asiyanı Avropa ilə birləşdirən Şərq-Qərb dəhlizinin tərkib hissəsi olacaq Zəngəzur nəqliyyat dəhlizi də Azərbaycana Avrasiyanın nəqliyyat və logistika mərkəzi kimi mövqeyini gücləndirməyə imkan verəcək. Digər tərəfdən də Azərbaycan bir tranzit ölkəsi kimi əhəmiyyət artmağa başlayır və siyasi çərkisi artır. Artıq beynəlxalq arenada Azərbaycan etibarlı partnyor kimi hamının müəyyən dərəcədə müraciət edəcəyi, hamının iş görmək istəyəcəyi bir ölkəyə çevriləcək və bu da ölkəmizin inkişafı baxımından, iqtisadi qalxınması baxımından olduqca faydalı olacaq, turizmin inkişafı baxımından faydalı olacaq. Çünki yol əsas məsələdir, xüsusilə də turizmin inkişafı üçün əsas məsələdir. Avropa İttifaqı üçün də, Afrikanın şimalı üçün də, Ərəbistan yarımadası üçün də, eyni zamanda da bölgədə olan Orta Asiya və başqa ölkələr üçün də ən əlverişli yük daşıma, demək, nəqliyyat və müəyyən demək, kommunikativ sistemə çevriləcəkdir. Çünki bu yolun açılışı müəyyən dərəcədə İran üzərindən nəqliyyat dəhlizinin olmasına maraqlı olmayan qərb ölkələri üçün də ən cazibədar yol mənasına gələcəkdir və İpək yolu üçün də Çinindən Avropa İttifaqı arasında əlaqələrdə ən əhəmiyyətli, mən hesab edəmirəm ki, alternativ, hətta əsas yollardan birinə çevrilə biləcəkdir. Çünki yolun maştabı necə olacağından çox şey asılıdır. Və Rusiya üçün çox uyğun əlverişli bir yoldur. Bu, Rusiyanın həm İrana, Fars körfəzinə çıxışı baxımından faydalıdır. Həm də ki, bütövlükdə Ermənistanla əlaqələrinin qurulması, Türkiyə ilə quru əlaqələrinin qurulması baxımından əlahiddə əlverişli bir yoldur. Zəngəzur dəhlizinin Ermənistan üçün də faydası böyükdür. Bu ölkənin səfalətdən yeganə çıxış yolu bu dəhlizdən keçir. Bu yol açılarsa, Ermənistan həm İrandan daşımaları gerçəkləşdirə biləcək, həm Rusiyadan daşımaları gerçəkləşdirə biləcək, həm də Türkiyə və Azərbaycanla iqtisadi əlaqə qurma şansını əldə edəcəkdir. Bütün bu kompleks baxanda bu Gürcüstan üzərindən daşınmaların da biraz sayını azaldacaq və ağırlıq daha çox bura keçəcəkdir. Amma Rusiyanın bölgəyə məhz bu cür açılımda iştirak eləməsi Gürcüstan-Rusiya münasibətlərinin də müəyyən dərəcədə yumşalmasına səbəb ola bilər. Qeyd edək ki, Zəngəzur dəhlizi Zəngilanla Naxçıvanı birləşdirən 40 kilometrlik yoldur. Bu dəhlizin açılması Azərbaycan-Ermənistan-Rusiya arasında imzalanmış 10 noyabr bəyanatının ayrıca bəndi ilə təsbit edilib.